Rusiyanın təhsil və elm naziri Olga Vasilyeva MDB məkanında Vahid Kiril əlifbasına keçməyə çağırıb. Nazir Rus dünyası və Rus dili, tarixi köklər və inkişaf istiqamətləri adlı forumda çıxışı zamanı bu haqda danışıb. Son 10 ildə olduqca böyük mövzu gündəmdə olub. Şriftlərin latınlaşması və ərəbləşməsi budur. İndi biz bütün MDB məkanında Vahid əlifbaya Kiril əlifbasına keçməliyik. Çünki sorğular da göstərir ki, bizim yaxın xaricin əhalisi hər halda Kiril əlifbasından sadiqlik barədə danışırlar. Qeyd edək ki, SSRİ dağılandan sonra MDB respublikalarından Özbəkistan, Türkmənistan və Azərbaycan Kiril əlifbasından Latın əlifbasına keçiblər. Qazaxıstan da bu yaxınlarda Latın əlifbasına keçid elan edib və bu prosesin 2015-ci ildə tamamlanacağı bildirilib. Musavat.com olaraq paytaxt sakinlərinin də fikirlərini öyrənməyə çalışdıq. Söhbət zamanı vətəndaşlar da bu təklifi bir mənalı şəkildə qınadılar. Onlar Rusiyanın təhsil və elm naziri Olga Vasilyevanın fikirləri ilə razı olmadıqlarını bildirdilər. Hardan çıxıb o? Necə olur ki, bütün Avropada hamı Latın əlifbası ilə yazır. Bolqaristanla Rusiya Kiril, o əlifbanı, o Kiril əlifbası deyil axı. Tarixinizi bilin. Qədim Türk əlifbasıdır. Orxan Yenisey mənbələrini oxuyun, onda əlifbayla tanış olarsınız. Sağ olun. Öz əlifbamızı bilək, başqa şey keçirəm. Xeyir olası keçirəm. Xeyir olası keçirəm. Bu necə sual? Xeyir olası keçək. Onun hərfinə dəyişənləri. Latın evli, Kiril olur. Kiril getdi, gəl, Latın gəldi. Ona necə təşbaş qalırlar. Mümkün olan şeydir. Heç mümkün olan şeydir. Biz yüzləmtar və əlifbaya gəlmişik. Tarix boyu bizim bu əlifbamızın dəyişilməsi hesabına həmişə tariximizi geri salmışıq, saxtalaşdırmışıq. Qəti tərəfdən deyirəm, mümkün olan şeydir. Müstəqilliyi almışıq ona görə ki, yenə də gələk boyundurağa. Nəyə lazım? Yox, Azərbaycanda keçməsin, çünki biz artıq Latın əlifbasına keçmişik də. Latın əlifbası ümumiyyətlə bircə Azərbaycanın deyil, türk dilli ölkələrin də Latın əlifbasına keçməyə gərəkdir. Bu yaxınlarda yəqin ki, Qazaxıstan Kirildən Latına keçməlidir. Prezidentin bu haqda fərmanı var Qazaxıstan dövlətində. Buna görə mənə elə gəlir ki, biz elə Latında da qalmalıyıq. Gedirsən, Moskvaya gedirsən, bir günə deyirik, qeydiyyata düşməlisən. Nə lazım ki biz bura, bir günə sonra nəyimizə lazım ki biz onun əlifbasını dəyişənə. Bir günə çatdın, düşdün aeroporta, hava limanına. Elə bir günün orada çıxır, seçir də sən tam oradan çıxır, oradan çıxır. Bir günün bitti, səhər üçün də qadala qayıtmalısın. İkinci günə sən orada yaşamağa qoymuraq, qeydiyyata düş, hara düş qeydiyyata. Nəyimizə lazım da bir günə sonra onun əlifbasını çıxacaq, nəyinə çıxır.